Sən gedən zamanlar çox içim yanıb. Neyləyim, ayrılıq asan deyil ki. Sənin tək bir kimsə mənə inanmır. Mənə ürəyini atan deyil ki. Dərdi mənə qaldı bu ayrılığın. Arzum da səninlə qaldı yarımçıq. Mən əzbər bilirəm, mənə yazdığın bu gündən xəbərsiz məktubların da. Mən əzbər bilirəm qəlbindən doğan, ağlında can verən cümlələrdən. Demək istəyən də dilində dolanır, deyə bilmədiyin kəlmələr də. Mən səni sevmişəm. Kiçik suallarla böyük cavab tapan ürəyində də ömründə bir dəfə olsun mən səni sevirəm deməyini də. Mən səndən uzaqda, səndən kənarda deyirsən bir yerdə ola bilmərik. Bilirəm biz axı eyni qatarda biletsiz yer alan sərnişinlərik. Bilirəm biz eyni qatarda biletsiz yer alan sərnişinlərik.